Təhsil zamanı akademik məzuniyyət götürə bilərəmmi? Təhsildə fasilə vermək istədikdə sənə akademik məzuniyyət verilir. Akademik məzuniyyət aşağıdakı hallarda və müddətdə verilir. Müddətli hərbi xidmətə çağırıldıqda xidmət müddətində. Ailə vəziyyətinə görə 2 il müddətinə dək. Səhhətinə görə həkim məsləhət komissiyasının arayışında göstərilən müddətdə. Sosial məzuniyyətə çıxdıqda qanunvericiliklə müəyyən olunmuş müddətdə. Müxtəlif proqramlar əsasında xarici ölkələrə təhsil almağa getdikdə proqramda göstərilən müddətdə. Qeyd etməliyik ki, akademik məzuniyyətdən qayıdan şəxslər tədris prosesinə növbəti semestrdən buraxılırlar.